tezliklə Pakistan şirkətləri Azərbaycanın işğaldan azad edilmiş ərazilərin bərpası prosesinə qoşulacaqlar. Bu haqqda Pakistanın Azərbaycandakı səfiri Bilal Hayib bildirib. Hökumətlər arası münasibətlər kifayət deyil. İkilər arasında əlaqələrin dayanıqlı olması üçün xalqlar arası münasibətlərə dəyərləşməlidir. Pakistan və Azərbaycan arasında müxtəlif sahələrdə geniş əməkdaşlıq var və münasibətlər gündən-günüə genişlənir. Pakistanın qonşuları ilə dost münasibətləri saxlamaqı əsas hədəflərdəndir. Azərbaycan və Pakistan arasında hərbi sahədə də yaxın əməkdaşlığımız mövcuddur. Aprel ayında Azərbaycan-Pakistan birgə biznes forumunun keçirilməsi də nəzərə salıb. Bilal Hayi həmçinin Pakistanın Ermənistanla əlaqələr qurması üçün əsas şərtdir açıqlayıb bildirib ki, əgər gələcəkdə Azərbaycanla Ermənistan arasında münasibətlər normallaşsa, biz də Ermənistanla əlaqələr qurmaq barədə düşünə bilərik. Pakistan Azərbaycan-Ermənistan münaqişəsində tərəf deyil, lakin biz hər zaman Azərbaycanın haqlı mövqeyini dəstəkləmişik. Qeyd edərək ki, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin və Pakistanın Azərbaycandakı səfirliyinin birgə təşkilatçılığı ilə Pakistan bu gün adlı seminar keçirilib. Tədbirdə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev və Pakistanın Azərbaycan Bakı səfəri Bilal Hayə çıxış edərək jurnalistlərin suallarına cavablandırıblar.